Metronun Qara Qarayev stansiyasında polislərlə vətəndaşlar arasında gərginlik yaşanıb. Stansiyada baş verən mübahisə zamanı çəkilən görüntülər sosial şəbəkələrdə yayılıb. Kadrlardan da göründüyü kimi iki polis əməkdaşı hansısa qayda pozuntusu səbəbindən vətəndaşı vaqondan çıxarmağa çalışır. Ancaq qatarda olan digər sərnişinlər bunun qarşısını alır və polisləri vaqondan çıxarırlar. Sözü gedən kadrları təqdim edirik. Röya İsrafilova, Qəbələ TV. Kardeşim, sen de yapın. Kardeşim, sen de yapın. Kardeşim, sen de yapın.